İranda Azərbaycan səfirliyinə hücumu və səfirlikdə törədilmiş vəhşiliyi qətiyyətlə pisləyirik, qətiyyətlə. Bu, Azərbaycanın müstəqilliyi dövründə xarici ölkələrdə yerləşən səfirliklərimizə belə deyək ki, ilk belə ölümlə nəticələnən ilk belə hücumdur. Başqa təsir göstərmək, başqa deyək ki, səfirliyimizə baskı cəhdləri də olub, amma hamısının qarşısı alınıb, hamısı qansız qadasız keçib. Amma İranda təəssüf ki, bizim səfirliyimizin mühafizəçisi Azərbaycanın igid oğullarından biri Orxan Əsgərov həyatını itirib, iki nəfər də yaralanıb. Bu onu göstərir ki, başqa yerlərdə olduğundan fərqli olaraq burada səfirliyimizdə baskın eləyənlərə ciddi müqavimət olub. Yəni onların səfirliyə girməsinə imkan verilməyib. Bu özü də çox deməli ciddi bir hadisədir və nəzərə alınmalıdır. Bu hadisə İranla Azərbaycanın münasibətlərinə yeni bir hava gətirir əslində və narahatçılıq doğuran bir havadır. Gərək belə bir şey olmasın qonşu ölkədə. Burada İranın səfirliyi var. Bütün bu aylar ərzində Azərbaycan dövləti imkan verməyib ki, o səfirliyin qarşısında bir dənə piket keçirilsin. Dəfələrlə buna cəhdlər olub, müraciətlər olub, amma imkan verilməyib. Qonşu dövlətlə münasibətlərin pozulmasını istəmirik biz. Ona görə də mən belə ciddi şəkildə fikirləşirəm, bu barədə düşündüm. Necə ola bilər iki gün bundan öncə Azərbaycan və İran Xarici İşlər Nazirlikləri arasında yüksək səviyyəli görüş keçirilir. Ölkələr arasındakı deməli soyuqluğun aradan qaldırılması, münasibətlərin yaxşılaşdırılması, ümumiyyətlə bütün sahələrdə əlaqələrin gücləndirilməsi barədə danışıqlar gedir və bunun dalınca 2 gün sonra deyək ki, İranda Azərbaycan səfirliyinə belə hücum olur. Mən bunun İran hökuməti ilə, İranın rəsmi dairələri ilə bağlı olmaq ehtimalını qəbul edə bilərəm. Mən elə gəlir ki, burada ayrı bir təxribat var, ayrı bir gücün belə deyək ki, ayrı bir ölkənin barmağı var, belə deyək ki, üçüncü bir ölkənin burada barmağı var və İranla Azərbaycanın yaxşılaşmağa doğru gedən münasibətlərini pozmağa çalışırlar. İki ölkə arasındakı münasibətlərin gərginliyində maraqlı olan qüvvələr var. Bu qonşu düşmən ölkədə ola bilər, başqa qərbdən də uzanmış bir ola bilər. Amma hər halda bu hər iki ölkə məncə bunu nəzərə almalıdır və buna görə də İranda tezliklə bu cinayət hadisəsinin öyrənilməsi başa çatdırılmalıdır. Kimdir bu faciəli hadisəni, təxribatı, hücumu törədənlər? Aşkarlarını bizə çıxmalıdırlar. Biz İranda yaşayan xalqımızın sayı 35 milyondan çox olan Azərbaycan türklərinin taleyini düşünürük. Onların hüquqlarını müdafiə edirik, dil hüquqlarını, insan haqlarını. Onların taleyi bizi həmişə maraqlandırır. Amma bu, heç vaxt İranla münasibətlərimizin tam korlanmasını gətirib çıxarmaz, çıxara bilməz. Çünki biz bu onların taleyinin, onların deyək ki, tələblərinin sakit yolla, dinc yolla həllinin tərəfdarıyıq. Çünki bütün təxribatların, bütün deyək ki, münaqişələrin, xarici ölkələrin müdaxiləsinin nəticələrini görmüşük İranda, Əfqanistanda, Liviyada, bugün Suriyada. Ona görə biz İran qonşu ölkə kimi İranın daxili sabitliyini nəzərə alırıq. Dinc qonşuluğumuzu davam elətdirmək istəyirik. İran bunu nəzərə almalıdır və bir daha Azərbaycanın oradakı diplomatik nümayəndəliklərinə, oradakı bizim vətəndaşlarımıza bu cür təxribat xarakterli təzyiqlər olmamalıdır.